Herkese salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən balqabaq qutabının hazırlanmasını sizinlə paylaşacağam. İçli üçün əvvəlcə 400 qram təmizlənmiş balqabağı doğrayıram. Bir baş soğanı xırda-xırda doğrayıram. Suyu balqabağın üzərinə çıxanadək əlavə edirəm. Tavaya 50 qram kərə yağı və doğradığım soğanı əlavə edib qovururam. Suyu çəkildikdən sonra yarım çay qaşığı duz, 1 yemək qaşığı şəkər tozu və qovrulmuş soğanı əlavə edib qarışdırıram. Əzərək püre halına gətirirəm. Xəmiri üçün şüşə qaba 3 stəkan un, 1 çay qaşığı duz, kifayət qədər su əlavə edib yumşaq xəmir alınana kimi yoğururam. Streçlə üzərini örtüb 10 dəqiqə gözləyirəm. Daha sonra un əlavə edib xəmir hissələrə bölürəm. Hissələrə böldüyüm xəmirləri kündələyirəm. Yenidən un əlavə edib kündələri yayıram. Hazırladığım içliyi əlavə edirəm. Üzərini bu şəkildə bağlayıram. İsti tavaya qoyub hər iki tərəfini bişirirəm. Ərinmiş kərə yağı ilə üzərlərini yağlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.